12 noyabr Azərbaycanda Konstitusiya günü qeyd olunur. Azərbaycan Respublikası 1995-ci ildə qəbul olunmuş Konstitusiyası müstəqil Azərbaycanın ilk Konstitusiyasıdır. 1918-1920-ci illərdə 23 ay mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyəti Dövlətinin əsas qanunu qəbul edə bilməmişdir. Beləliklə, Azərbaycan Respublikasının Konstitusiya quruluşunun tarixi əsasən SSR-nin tərkibinə da olduğu dövrə düşür. Azərbaycan 1-ci Konstitusiyası 1921-ci il mayın 19-unda Ümumi Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR Konstitusiyasının 1921-ci il SSR Konstitusiyasına uyğunlaşdırılmış yeni redaksiyası 1925-ci il martın 14-ündə 4-cü Ümumi Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR-nin 1978-ci il aprelin 21-də qəbul edilmiş son konstitusiyası da əvvəlki konstitusiyalar kimi SSR konstitusiyasına uyğunlaşdırılmış şəkildə idi. Azərbaycan müstəqillik əldə etdikdən sonra, yəni konstitusiyanın hazırlanması zərurəti yarandı. Bunun üçün Prezident Heydər Əliyev başda olmaqla xüsusi komissiya yaradıldı. Konstitusiya layihəsi ümumxalq müzakirəsinə verildi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendum ilə müstəqil Azərbaycan ilk konstitusiyası qəbul olundu. Elə həmin gündən 12 noyabr Azərbaycan Respublikasının konstitusiyası günü kimi qeyd olunur.